Prezident seçkilərindən sonra Joe Biden ilk dəfə efirə çıxıb Rusiya prezidenti Vladimir Putini qatil adlandırmaqla, həmçinin bir neçə ay əvvəl 2020-ci ildə Amerika Birləşmiş Ştatlarında keçirilən seçkilərə müdaxilə etdiyinə görə Rusiya prezidentini hədələməklə münasibətləri daha da alovlandırıb. Putin isə cavabında Biden'ə güzgüyə baxmağı məsləhət görməklə yanaşı, Amerikanı Yaponiyaya atom bombası atmaqda və vaxtilə yerli hindulara qarşı soyqırım törətməkdə günahlandırıb. Siyasətçilər isə hesab edirlər ki, iki böyük dövlətin bu cür ritorika aparması açıq-aydın göstərir ki, tərəflər münasibətləri yaxşılaşdırmaq niyyətində deyil. Amerika Birləşmiş Ştatları qısa müddət ərzində Rusiyadan Almaniya çəkilən Baltik dənizinin dibi ilə o Şimal axını 2 layihəsində də sanksiyalar tətbiq edib, onun tikintisini dayandırıb. Elə Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin rəhbəri Blinken bu günlərdə bir daha bəyan elədi ki, o tikinti şirkətləri mütləq işi dayandırmalılar. Biz onlara daha ağır sanksiyalar tətbiq edəcəyik. Bəyan elədi ki, o canlı efirə çıxmağa və Bidenlə hər iki ölkənin xalqlarının gözü qarşısında bir polemik aparmağa hazırdır. Bir dialoga girməyə hazırdır. Amma dərhal Ağ Evdən buna cavab gəldi və onlar bildirdilər ki, Biden Georgia ştatına gedir, onun vaxtı yoxdur. Rusiya və Birləşmiş Ştatlar arasında əsən soyuq küləklər region ölkələrə təsirsiz ötüşməyəcək. Təbii ki, belə bir ikili arasında qalmaq Türkiyə üçün arzu edilməz bir hal idi. Düşünürəm ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan bu məsələyə nisbətən ehtiyatlı yanaşacaq. Digər tərəfdən Qərb xüsusilə bundan ziyan görə bilər. Çünki Amerikanın Rusiyaya belə sərt mövqe sərgiləməsi xüsusilə Avropanın enerji təminatında ciddi problemlər yarada bilər. Təbii ki, Avropada buna qarşı olan dövlətlər var. Xüsusilə Almaniyanı misala götürmək olar ki, Almaniya mövcud Rusiya Amerika münasibətlərinin yaxşılaşmasını əvvəldən bəri istəyir. Çünki bundan ən çox ziyan görən məhz Almaniyadır. Bəs bu gərginlik konkret olaraq Azərbaycana təsir göstərə bilərmi? Politoloqlar hesab edirlər ki, rəsmi Bakı əvvəlcədən dövlətlərlə balans siyasəti yaratdığından münasibətlər baxımından heç bir mənfi təsiri olmayacaq. Amma Rusiyada 2 milyona qədər Azərbaycanlının yaşadığını nəzərə alsaq, bu zaman sosial təminat və miqrant problemi aktuallaşa bilər. Odur ki, millət vəkili iki böyük hegemon dövlətin üz-üzə gəlməsini təhlükəli hesab edir. Bu iki dövlətin üz-üzə gəlməsi o baxımdan qorxuludur ki, bunların hər biri yer kürəsini bir neçə dəfə dağıtmaq gücünə malik olan atom silahına malikdirlər. Yəni, belə dövlətlərin müharibə etməsi və bir-birinə qarşı bu, hətta nüvə zərbələri endirməsi bu dünyanın və bəşəriyyətin sonu ola bilər. Məncə, beynəlxalq birliyin təzyiqləri olacaq hər iki dövlətə, həm Rusiya, həm Amerika Birləşmiş Ştatlarına ki, bunlar hansısa formada dil tapsınlar. Sözün doğrusu, burada vasitəçi, kiçik dövlətlərin vasitəçiliyi eləməsi qeyri-realdır. Burada yeganə ümid Avropa Birliyi bu məsələlərdə hansısa formada münasibətlərin yumşaldırmasında iştirak edə bilər. Rusiya Amerika Birləşmiş Ştatları arasında münasibətlərin nəticəsi nəvədir? Adətən bu mövzunun maraq doğuran məsələsi budur ki, iki ölkə müharibə edə bilərmi, hərbi toqquşma yarana bilərmi? Xeyr, bu real deyil. Sadəcə proses bir müddət davam edəcək. Yəni biz bundan əvvəl də bənzər prosesləri müşahidə etmişik. Yəni Bidenlə öncə ex-prezident Donald Trumpla Putin arasında müəyyən mənədə gərginlik olmuşdu. Sonrakı prosesi biz gördük ki, tərəflər fərqli mövzularda uzlaşa bildilər, fərqli mövzularda isə yenidən maraqların toqquşması baş verdi. Yəni iki böyük güc arasında bu hadisələr olması normaldır, əvvəllər də olubdu və bundan sonra da olacaqdır. Yəni ciddi bir qarşı durmaya gətirəcəyini düşünmürəm. Bəzən gərginləşməsi, bəzən də yumşalması ilə diqqət çəkən Rusiya-Amerika Birləşmiş Ştatları arasında buzların nə vaxt əriyəcəyini isə zaman göstərəcək.